Sərtləşdirilmiş karantin rejiminin tətbiq edildiyi şəhərlərdən biri də Cəllabaddır. Xəbərdarlıqlara rəğmən qaydaları pozmaqda davam edən şəxslər barəsində qanuna müvafiq tədbirlər görülür. Tibbi maskadan istifadənin zəruri olduğu qapalı məkanlarda bu qaydanı pozan şəxslər qanuna müvafiq qaydada cərimələnir. Ümumilikdə Cəllabad şəhər ərazisində sərt karantin rejimi tətbiq edildikdən bugünə qədər 151 şəxs barəsində protokol tərtib edilərək cərimələnib ki, onlardan da 87 nəfəri məhz tibbi maskadan istifadə ilə bağlı tələbləri pozanlardır.